Bunları bilirsinizmi? Karşıkaların kısa yolu tapmak için istifade ettiği heyran edici üsul. Qarışqalar yem tapmaq üçün instiklə deyil, koloniyaların qərarı ilə hərəkət edirlər. Yem axtarışına çıxan qarışqa yol boyu qidanın yerini göstərən feromon maddəsi buraxır. Digər qarışqalar da bu qoxunu hiss etdikdə onu izləyirlər. Əks halda isə öz başlarına fərqli istiqamətlərə yönəlirlər. Əgər bir yoldan bir neçə qarışqa istifadə edibsə, bu yoldan daha kəskin feromon iyi gəlir. Daha az istifadə edilən yollarda isə qoxu çəkilib gedir. Beləliklə, qarışqalar qısa yolları asanlıqla müəyyən edə bilirlər. Alimlər qarışqaların qida və yuva arasındakı ən qısa yolu tapma strategiyalarını modelləşdirərək, qarışqa koloniyasının optimallaşdırma alqoritmini hazırlayıblar. Bu alqoritm vasitəsilə riyaziyyatçılar və mühəndislər qarışqanın davranışlarını tətbiq edərək, mürəkkəb optimallaşdırma məsələlərini həll edə bilirlər. Qarışqalara bu məlumatı ilham edən isə Allahdır. Qarışqaların sahib olduğu bu heyran edici xüsusiyyətlərin insanlara nümunə olduğu Quranda belə bildirilir. Qovulmuş şeytandan Rəbbimə sığınıram. Həqiqətən heyvanlarda da sizin üçün bir ibrət vardır.